Prezident İlham Əliyev Bakı Ekspo mərkəzində açılan Alex 2018 3-cü Azərbaycan beynəlxalq müdafiə sərgisi ilə tanış olub. Müdafiə sərgisi Naziri Zakir Həsənov və Müdafiə Sənayesi Nazirinin müavini Yahya Musayev dövlət başçısına sərgi barədə məlumat veriblər. Bildirilib ki, Alex 2018 sərgisi dünyanın 29 ölkəsini təmsil edən 224 şirkəti bir araya gətirib. Sərginin iştirakçıları olan bir sıra ölkələr əvvəlki illərlə müqayisədə milli ekspozisiyaların sayəsini böyüdüblər. Təmsil olunan şirkətlərin sayının çoxluğuna görə ilk dörtlüyə Türkiyə, Rusiya, İsrail və Belarus daxildir. İştirakçıların coğrafiyası Estoniya, Hindistan və Qazaxstan kimi ölkələrin hesabına genişlənib. Ümumilikdə ziyarətçi şirkət və qurumlarla birlikdə sərginin coğrafiyası 44 ölkəni əhatə edir. Pavilyonlarda müasir silah və texnikalar nümayiş olunur. Qeyd edilib ki, Müdafiə Sənayesi Nazirliyi, eləcə də Nazirliyin nəzdindəki istehsalat birlikləri və zavodlar, o cümlədən Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlik sərginin fəal iştirakçılarıdır. Burada peşəkarlar ölkənin müdafiə sənayesinin yenilikləri, habelə Azərbaycan Respublikası silahlı qüvvələrinin mövcud və inkişaf edən potensialı ilə yaxından tanış olmaq imkanı əldə edəcəklər. Bundan başqa, bu il Azərbaycandan Caspian Ship Building Company Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Azərbaycan Milli Elm Akademiyasının Yüksək Texnologiyalar Parkı, Vita Elmi Texniki Şirkəti və Hərbi Hava Qüvvələrinin silah və zirehli texnikaya texniki baxış üzrə servis mərkəzi sərgidə ilk dəfə iştirak edir. Prezident İlham Əliyev sərginin pavilyonları ilə tanış olub.